İlk tapşırığımız Cəbrayıl şəhərini işğaldan azad eləmək idi. Artilleriyanı çox sərt şəkildə dayanmadan bizim üzərimizə yağdırırdılar. Artıq yaralanmışam və yıxıldım həmin istiqamətə. Mənim sağıma soluma ateşlər dayanmadan gəlirdi. Bəlkə də 10-15 yeşik silahlar tam dolu şəkildə hazır saxlanılmışdı orada. Bu çətin şəraitdə biz yenə də bir xüsusdayanatlı olaraq davam edirdik döyüşə. Mən 1991-ci ildə, iyun ayının 27-sində Avstraliyanın Bizo kəndində anadan olmuşam. İbtidai və orta təhsilimi doğulduğum Bizo kəndində Arif Cəbiyev adına orta məktəbdə aldıqdan sonra 2008-ci ildə həqiqi hərbi xidmət keçmək üçün müvəqqəti yaradılmış cəbhə bölgəsinə yollanmışam. Bir il burada hərbi xidmətimi əsgər kimi keçdikdən sonra xüsusi təyinatlı qüvvələr kursunu keçmək üçün xüsusi təyinatlı qüvvələrin en sayılı hərbi hissəsinə ezam olunmuşam. Füzuli istiqamətindən birinci döyüşlərimiz başladı 27 sentyabrda. Lələtəpə yüksəkliyinin sol istiqamətindən hücumlara başladıq. Biz nəzərə alsaq ki, 30 il bir müddətdə düşmən böyük bir sığınacaqlardan, böyük bir belə deyim, blindajlardan istifadə eləmişdi, bərkizmişdi və nəzərə alsaq ki, biz hücum eləyən bölməyi və onlar müdafiədə oturan bir qüvvə idilər. Düşmən postu ilə bizim aramızda 10 metr məsafə olardı, olmazdı. Belə deyim, yaxınlaşdıq səssiz şəkildə kəşfiyyatçıya lazım olan xüsusiyyətlər vasitəsilə. Qrup komandiri qərar verdi ki, badlər şəkilində sağdan soldan manevr eləyərək həmin hücum, yəni planımız hücum idi və hücum eləyərək həmin istiqaməti postu götürməli idi ki, bizim umqoşun bir qadamız rahat şəkildə irəliyə bilsin. Yəni onun qarşısını açmaq. İndi hal-hazırda həyatda yoxdur, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Gizir Quliyev Əli ilə mən elə bir qrupun ən sol istiqamətindən iki nəfər badilə şəkildə irəlilədik və düz postun yaxınlığına çatdıq. Düşmən belə deyim də postunda olmayan bir silah yox idi. Sizi təsəvvür edin. İstəyir DŞK, NSVT, nə bilim, plamyotlar, yəni qumbaralar dayanmadan üstümüzə atəş gəlirdi. Cəbrayıl istiqaməti bildiyimiz kimi düzənli bir massivdə yerləşir. Çox az bir hissəsi dağlıqdan ibarətdir. Amma biz hələ ki o dağlığa çatmamışdıq. Bizdə sırf belə deyim də düzənli bir ərazidə hərəkət edirdik. Canlı bir hədəf kimi olan üstünə gedirdik. Və bizim artıq İki nəfərlə başladıq atəş, onların atəşin cavab verməyə, qarşılıq verməyə və atışları müəyyən istiqamətə çəkirdik ki, onlar bizim yerimizi bilməsinlər. Və bu şəkildə bir saatdan çox belə atış davam elədi. Biz də onların qışqırı səsini eşitdirdik ki, artıq biz açdığımız atəş nəticəsində onlardan da ölən çox idi. Və müəyyən vaxtdan sonra çox çətin bir şəraitdə digər yoldaşlarımız gəldilər bizim bərabərimizə, biz zəncir düzlüşünü aldıq və bundan sonra biz yenə də postun sağından solundan hücum eləyərək, əl qumbaralarını ataraq onların, belə deyim də, çox necə təsəvvür edeyim onu ki, qışqırırlar həqiqətən də qorxudan. 30-dan artıq ölü var idi, 30-dan artıq. Və mən bir şeyi vurgulamaq istəyirəm, çox şükürlər olsun ki, biz xüsusi təyinatların, biz Azərbaycan ordusunun orada nə bir şəhidimiz, nə bir yaralımız qalmadı. Biz buna imkan verməzdik. Bizim ələ keçirdiyimiz əksəriyyət tanklar, digər piyada maşınları, bundan əlavə nə qədər, belə deyim də, hərbi avadanlıqlar biz orada ələ keçirdik həmin postun ərazisindən və görürdük ki, bəlkə də 10-15 yeşik silahlar tam dolu şəkildə hazır saxlanılmışdı orada ki, düşmən belə deyim də, bizim gəlməyimizə görə ki, hər hansı bir qarşılıq verməyə görə. Və onların hamısını biz ələ keçirdik. Qarşıda bizim Cəbrayıl rayonu Daşkəsən kəndi idi. Əlbəttə ki, bizdən o məlumatlara görə orada da böyük bir düşmən qüvvəsi belə deyim, möhkəmlənmişdi. Səhər saat 8 radələri idi. Artıq oktyabr ayının 3-ündən söhbət edirəm. Və biz həmin yenidən bizim tabur komandirimiz hal-hazırda xidmətdədir və onun əmri ilə
biz artık sol istiqamətdən irəliləyərək yenə eyni qaydada qarşımızda olan düşmən qüvvəsini məhv etməli idi. Mövqe tutmağa elə bir yer yox idi. 30 ildir belə deyim, qazılan bir səngərlər artıq yağış sel vasitəsinə elə bir haral düşmüşdü ki, səngərin sadəcə izi qalmışdı. Və bu çətin şəraitdə biz yenə də bir xüsusdəyinatlı olaraq davam edirdik döyüşə. Artilleriyanı çox sərt şəkildə dayanmadan bizim üzərimizə yağdırırdılar. Bizim nə qədər orada yaralımız oldu, nə qədər bizim şəhidimiz oldu orada. Biz yenə istiqamətimizi həmin belə deyim də Cəbrayıl şəhəri istiqamətinə yönəlmişdik. Çünki bizə yaxın olan istiqamət Cəbrayıl istiqaməti idi. Ona görə ilk tapşırığımız Cəbrayıl şəhərini işğaldan azad eləmək idi. Bir açıq ərazi var idi və açıq ərazinin sonunda Allah yenə deyirəm bütün şəhidlərimizə rəhmət eləsin. Bizdə şəhid yoldaşımız həmin postun belə deyim o döngənin axırında dayanmışdı. Ağayev Salih və o mənə bildirdi ki, qarşıdan atış çox gəlir. Ona görə salış istiqamətini dəyiş gəl. Və mən əylərək həmin səngərin arxa istiqamətindən dönərək ona tərəf irəliyirdim. 2-3 addım atdıqdan sonra artıq nəyisə dəydiyini hiss elədim. Artıq yaralanmışam və yıxıldım həmin istiqamətə, səngərin böyrünə və artıq onlar görürdülər mənim yıxılmamı ora və mənim sağma solma ateşlər dayanmadan gəlirdi və heç bir yoldaş da qoymurdu ki, mənə yaxınlaşıb mənə köməli eləməyə. Bizim belə deyim də geyindiyimiz hansı ki branjiletlər var idi. Onun arxasında bizim uzun bir ip var idi bizdə. Düzəltdirmişdi onu, bağlamışdı. Və həmin yoldaş bildirdi ki, çalış o ipi aç, arxaya at. Mən arxadan sürünüm sənə, çəkim çıxardım oradan. Bir saat, bəlkə də daha çox bir müddətə mən həmin vəziyyətdə qaldım. Çıxa bilmədim oradan. Və özüm əlimdəki, belə deyim, üstümüzdə olan yuqut vasitəsindən çıxartdım, ayağımı sarıdım və bizdə ağır kəsicilər var, hamıya vermişdilər onu və həmin ağır kəsicindən istifadə edərək həmin yerə ağır kəsicini vurdum və həmin yoldaş mənə hal-hazırda xidmətdədir, adını çəkə bilmirəm, o arxadan kömək edərək mənə, həmin, belə deyim, o ipdən yapışaraq sürdü məni, müəyyən bir səngərin hansı ki döngə hissəsi var idi, ora çıxartdı və bundan sonra özü həmin jüqutu açaraq bərkizdi, müəyyən üstündən sarma elədi əyğımda və bundan sonra məni çıxardaraq oradan yaxınlığıda olan Füzuli qospitalına təxliyə elədilər və bundan sonra müalicəm orada davam elədi. Düzdür, biz Azərbaycan ordusuna, biz xüsusdəyinatlıya hər zaman hər birimiz mən içində olmaq şərtindən hər zaman Azərbaycan xalqının güvəni, inamı bizdə olub. Biz də hər zaman istəmişik ki, bu inamı itirməyə və daha da artıraq. Və təbii ki, mən şok oldum. Çox, belə deyim, sevincli, çox sevincdən inanın ki, kövrəldim, ağladım ki, bizim yəni, biz çıxmamıza baxmayaraq oradan. Biz olmamamıza baxmayaraq, yenə də döyüşçü yoldaşlarımız, qardaşlarımız hər kəsin qisasını, Azərbaycanın bütün, belə deyim də, xalqımızın qisasını aldılar və çox, belə deyim də, sevinci bir şəkildə, saatlarla bu xəbərə inanmayacaq bir şəkildə ki, yəni, müharibə tam şəkildə yekunlaşıb, yəni, böyük bir sevinclə qarşıladı. Və müəyyən yoldaşlarımız bir-birimizə xəbər elədi, bir-birimizi təbrik elədi. Bizim bütün döyüşlərimiz hamısı yadda qalan oldu. Çünki xüsusdəyinatlı qüvvələr bütün, belə deyim də, istiqamətlərə bütün uğurlu əməliyyatları ilə adın yazdırdı. Və təbii ki, xüsusdəyinatlının bu cür formalaşmasının da səbəbi xüsusdəyinatlı qüvvələr komandanı Cənab General Leytenant Hikmət Mirzəyevin rolu danılmazdır. Çünki onun əziyyəti, əməyi sayəsində bu günləri xüsusdəyinatlı qüvvələr çox böyük bir şəkildə formalaşdı, peşəkarlığını artırdı və bir neçə dövlətlərdə, kurslarda iştirak elədi və bunun nəticəsində də biz qısa bir zamanda qarşımıza qoyulan bütün tapışırıqları yerinə yetirərək
zəfəri, böyük bir şanlı zəfəri əldə elədi. Şəhidlər barədə istəyirəm qısa bir danışam. Mənim xidmət dediyim taborda Vətən müharibəsi qəhrəmanı kapitan Səmədov İsmail. Onun haqqında danışmaq istəyirəm. Ağlında bir şey vardı ki, mən yəni bu günləri mənə belə deyim qismət olub torpaqlarımızın azad olunması mənim xidmət etdiyim tabordan bizim çox qəhrəman oğullarımız çıxdı, oğullarımız çıxdı. Mən kapitan Səmədov İsmaili Vətən müharibəsi qəhrəmanını mən Vətən müharibəsi qəhrəmanı Cabbarov Orxanı qeyd eləmək istəyirəm. Mən şəhidimiz Əkbərov Orxanı qeyd eləmək istəyirəm. Mən şəhid leytenantımız İslamov Bəxtiyarı qeyd eləmək istəyirəm. Şəhidimiz Allahverdiyev Asimanı, şəhidimiz Gizir Quliyev Əlini, şəhidimiz Qasımov Xaspoladı, şəhidimiz Qədirov Şahini, bunları şəhidimiz Başgizir Musayev sahib qeyd eləmək istəyirəm. Şəhidimiz Başgizir Əhmədov Firuzu, mənim ən yaxın dostum, ən qardaşım, şəhid Qocayev Vadim, peşəkarlıq və qəhrəmanlıq göstərərək adını bizim unudulmazlar siyahısına yazdırdı. Allah bütün şəhidlərimizə rəhmət eləsin və bütün qazi olan yoldaşlarımızla, başda bizim şəhidlərimiz olaraq, hər birinə mən fəxr edirəm və mən fəxr edirəm ki, mən qalib bir ordunun nümayəndəsiyəm, qalib bir Azərbaycan əsgəriyəm və ən sonda da ki, mən xüsusdəniyyatlıda xidmət etmiş bir hərbi qulluqçuyam. Hər zaman bir olaq, Cənab Ali Başkomandanın qeyd etdiyi kimi, dəmir yumruq kimi birləşək və bir olan bir təqdirdə heç bir qüvvə, heç bir ölkə Azərbaycan ordusuna bata bilməz.